Xəbər verdiyimiz kimi aparıcı İlkin Həsənin bir neçə gün əvvəl xəstəxanaya yerləşdirilib. Sənət dostu Elşən Rucov İlkinin görüntüsünü yayıb. O paylaşımına şir yaralanıb qısa şərhini yazıb. Müğənni Emil Bədəlovun 3-cü övladı dünyaya gəlib, sənətçi bu haqda evdəkilərə salam proqramında deyib. O bildirib ki, 3-cü övladı da qızdı. Qeyd eləyək ki, xalq artisti Firuz Əliyevin qızı xanımla ailəli olan Emilin Səadət və Zeynəb adlı 2 qız övladı var.